Yepyeni Free Fire videosu ilə qarşınızdayım dostlar. Necə sağlıq, zəfalınız. Bugün sizlərlə yeni bir video ilə qarşınızdayım. Bugün nə edirik deməzdən əvvəl sizdən xahişim var. Abunə olun, like atın. Yəni bu video elmas sərçəmə videosudur. Sizlərə yəni elmas sərçəmə göstərəcəm. Bir də ki videonun ortalarında kim qalibdirsə onu hardan qaliblər hardan bilmiyorlar, videonun ortalarında deyiləcək və yenə bu videoda qaqa, bu videoda kod var. Kodu yazırsınız. Yəni elmaz niyə azdır deyirsiniz? Elmas həftəlik var hələ. Niyə azdır? Çünki qaqa, o boyda ki qaliblərə vurdum mən. Qaliblər yəqin ki post ataram. Bu video axıra kim baxın, videoda kodlar var. Yorumdan kimdənsə kod götürüm zat eləyənlər, yəni yararsız sayılacaq qısaca. Qaqa, bura baxın bir dənə. Yəni bu etkinlik gəldi, buradan bir dənə futbol ifadəsi almışıq. Yəni belədir də bu vəziyyət. Bunu 89-a ala bilirəm. Yəni almağa dəymir. Amma ki bir dənə kanunsuz çıxsa bir nəfərə qaqa 4 elmas. Daha şeir qaqa, razılığa girdik. Bir nəfərə 4 elmas. Yəni qaqa, bura baxın. Yəni bu nədir? Bunu sizə başlayalım. Bunu paylaşırsınız. Məsələn bir dostunuza. Bu da girir ora. Sonra burada bedava elmaz yeri var. Ora girdik də. Yəni oyunla pulsuz elmaz verir. Baxın, mən 30 elmaz keçən dəfə pulsuz verdilər. Mən indi bunu klana atıram. Yəni indi sizə demək istədiyim odur ki, keçən dəfə 30 elmazlıq atmışdım. Yəni bəlkə çoxunuz girməmsiniz. Yəni bilin ki, o dəyərli bir şeydir. Onu yararsız salın. Elmaz, yəni onu istədiyimi ata bilərəm. Amma mən klana atdım. Yəni kim ora girsə hesabına orada olan məbləğdə elmaz gələcəkdir. Nəsə kartımızı aldıq. Burada da belə etkinliklər var. Buradan kodu kullanırsınız. Orada kod var. Pulsuz elmaz gələcəkdir hesabınıza. Getdi yer. Uy da zor da. Qaqa, indi nə edirik? Sizlərlə kanunsuz pul verəcək. Kanunsuzlar. Kanunsuzlar buradadır. Bir dəqiqə, kostüm yenə qabağıma çıxdı. Bunun kodunu dəyişə bilmədim məsələn. Qaqa, 5-dir, basaq bir dənə. Yaxşı taks olunmalıdır, yəni azdır da kart. 20 şey var, parçacıq. Tək atam da, istəyir yaşıl olsun. Hansındansa tək atam. Ən yaxşısı orada sarı ilə bir qırmızı var. Yeah, she hates me now. I made mistakes, but now I don't ever wanna be alone. I don't really ever feel at home. On my own, in the zone. That's the only way I know. Hamısı Feeling yaxşı. low, about to Nəsə, blow back up. videoda olan kodları mütləq yazın. Yəni ödül nədir? Sizə başlayalım. Bu dəfə ödül 4 elmas idi. Yaxşı, 4 elmas. 4 elmas. Çağ şəklində olacaqdır. Yəni diqqətlə video qulaq asın, sonra heç nə deməyin. Ay da, elə bildim çıxdı nəsə. Ha, burada bütün kodları yazdınız. Adınız şarkı yazıldı. Yəni uduzdunuz, pis olmayın qaqa. Onsuz da ki narahat olmayın da. Gələn dəfə yenə odarsan. Kanalı, yəni videonu izləyib kod yazmaqdan sizdən heç nə çıxmır. Get telefonunuzla riskə etaq qaqa, bax videoya. Nəsə, axıra kim bax ki videoda olan kodları yazın. Bir də ki bu video 100 bəyənmə almasa, yəni həmin turnuvanı başlatmayacaq. Digər video aldığı üçün başlayıbdı, yəni qalibləri bilirəm. Qaliblər də post atılacaq kimlərdir. Çoxunuz yazırsınız ki, məsələn, keçən dəfə Terror FF qazanıbdı. Yazmışsınız Terror FF qazanmayıb, yorumu düşmüş. Ya da ki, qaqa, o yorumu düşüb. Mən burada yəni elə başa düşürsünüz ki, yəni, ona eləyirəm də, elə bil ki, kim yazdı ona atıram qısaca. Video səhv çəkilir, səsim bir sürü ola bilər. Buna tək atsam var. If you try to shake me, I'll be damned. Planet on the ground is Garena bizə maksimum That verdi. Was always the plan. It's so cold outside. I'm alone. Onlu getdi qaqabına. It's so cold. Bəxt yoxdur, bəxtim ölüb. Keçən dəfəki video, yəni baxmayan varsa getsin, baxsın, videomu bəyənsin. Yəni ora indindən sonra dünənə kimi yazılan kodlar hər biri yararsızdır. Yəni video atılan günü tez yazın ki, videoyu da axıra kimi baxın. Turnuvanın yəni qalibi siz olun. Yəni bu video 100 bəyənmə alsa, bir də ki 800 zat baxış. 800 baxış nədir? Yəni nəysə 800 baxış. Ya da 1K belə. Yəni təzə turnuva başlayır. Bu turnuva, bu kodu olan kim istəyirsə yazsın. Adımızı dəyişməyək nəysə. Dostlar, yəni klanımız da var. Gəlmək istəyən gələ bilər. X9 Regiment klanı. Yəni X9 hazırlıq playerindən əlaqə saxlaya bilər. Sağ olun.